Biz orada hazırda neyin baş verdiğini bilirik. Müharibə dövründə də ondan qabaq da bilirdik. Bu təbii ki, bizə müharibə vaxtı kömək edirdi. Redaktor Nöqtazın məlumatına görə bunu Azərbaycan Prezidenti İlham Əliyev bugün yerli və xarici jurnalistlər üçün video formatda keçirdiyi mətbuat konfransında deyib. Elə indi də kömək edir. Ona görə indi Rusiya sülh məramları tərəfindən xarici vətəndaşların Dağlıq Qarabağa gizli buraxılışı istiqamətində fəaliyyətlərini görəndə bu bizdə təəccüb doğurur. Biz Rusiya tərəfi ilə razılaşmışıq ki, ora əcnəblər yalnız bizim razılıqla daxil ola bilər. Razılaşma da pozulur. Əlavə heç nə deməyəcəyəm. Bəlkə bunu yenə şərh etmək lazım olacaq. Ancaq ora kimin girib çıxdığını soyadını dək bilirik, dövlət başçısı bildirib. İndiki mövcud vəziyyəti götürsək, Azərbaycan öz ərazilərinin böyük bir hissəsini hərbi yolla və sülh yolu ilə qaytarmışdır. İndi əsas məqsədimiz həmin ərazilərin bərpa edilməsidir. Sabiq qaçqınların qaytarılması və həmin şəxslərin normal həyatının təmin edilməsidir. Hər şeyi mərhələ-mərhələ etmək lazımdır. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Prezident İlham Əliyev bugün yerli və xarici jurnalistlər üçün təşkil etdiyi mətbuat konfransında bildirib. Bizim gələcək haqqında dəqiq mövqeyimiz var. Biz istənilən inteqrasiya formasına hazırıq. Bugün Rusiya sülh məramlarının yerləşdiyi yerə gəldikdə, o ərazilərdə o qədər də çox adam yaşamır. Prezident həmçinin vurğulayıb ki, Xankəndi və digər ərazilərin inteqrasiyası prosesi qaçılmazdır. Ümumiyyətlə, Xankəndinin və ermənilərin yaşadığı digər ərazilərin inteqrasiyası qaçılmaz prosesdir. Bunu anlamaq lazımdır. Bunun tarixi perspektivini anlamaq lazımdır. Ermənistan əməkdaşlıq etməsə yalnız zəifləyəcək. Onlar indi artsaq dövləti haqqında danışırlar. Belə bir dövlət heç vaxt olmayıb və olmayacaq da. Bu ağılsız fikirlərdən uzaqlaşmaq lazımdır. 29 il öncə Xocalıda vəhşicəsinə qətlə yetirilən Azərbaycanlı qardaşlarımızı rəhmətlə yad edirəm. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Twitterdə yazıb. İllər keçsə də acısını unutmayacağımız, hüznünü təkrar-təkrar yaşayacağımız Xocalı qətliamının 29-cu il dönümündə qadın, uşaq, yaşlı demədən amansızcasına qətlə yetirilən 613 Azərbaycanlı qardaşlarımızı rəhmətlə yad edir. Dost və qardaş Azərbaycan xalqına başsağlığı verirəm. Bir millət, iki dövlətik. Türkiyə olaraq haqlı mübarizənizdə Azərbaycanın yanında olmağa davam edəcəyik deyə dövlət başçısı qeyd edib. Hansısa şərəfsiz və alçaq mənim adımdan belə bir status paylaşıb. Güya mən bunları demişəm. Hərbçilərin iki qat maaş almasına qarşıyam. Buna ehtiyac yoxdur. Aldılar bəsləridir. Hazırda Qarabağ döyüş bölgəsi deyil. Pravda Nöqtəz xəbər verir ki, bunu deputat Etibar Əliyev deyib. Bunları mənim adımdan yayan şərəfsiz və alçaqlara üzümü tutub deyirəm. Bu cümlələrin birini mənim səsimlə paylaşsanız, yaxud bu ifadələri hansısa yazımda tapıb göstərsəniz, xalqım qarşısında üzr istəməyə hazıram. Şərəfsiz və alçaqlar, qandıra bildim sizləri. Rusiya hələlik Qarabağda hərbi əməliyyatların dayandırılması barədə üçtərəfli razılaşmaların icrasına hər hansı bir təhdid görmür. Milli Nöqtaz xəbər verir ki, bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O bildirib ki, Qarabağla bağlı razılaşmalar icra olunmaqdadır. Dmitri Peskov əlavə edib ki, Ermənistanda baş verən hadisələrə baxmayaraq əldə olan razılaşmalara əməl etmək vacibdir. Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Xocalı soyqırımını anıb. Redaktor Nöqtaz bildirir ki, o bu barədə Twitter hesabında paylaşım edib. 29 il əvvəl Xocalıda vəhşicəsinə qətlə yetirilən Azərbaycanlı qardaşlarımızı rəhmətlə anıram. İnsanlığa qarşı olan bu cinayəti unutmadıq, unutmayacağıq, deyə Mövlüt Çavuşoğlu qeyd edib. Dini mərasimlər və toyların bərpası ilə bağlı müvafiq addımlar atılacaq. Redaktor Nöqtaz bildirir ki, bunu jurnalistlərə açıqlamasında dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı deyib. O bildirib ki, toy və yas mərasimlərinin keçirilməsinə icazə verilməsi Nazirlər Kabineti yanında operativ qərargahın səlahiyyətindədir. Həmin qurum mütəxəssislərin pandemi ilə bağlı rəyini nəzərə alaraq mərasimlərin keçirilməsi barədə qərarlar qəbul ediləcək. Onik Qasparyanla Qarabağ separatçılarının terrorçu lideri Araya Kartunyan arasında görüş gərgin keçib. Axar Nöqtəz xəbər verir ki, bu məlumatı 168 Cam qəzeti yayıb. Məlumata görə görüş zamanı Artunyan Qasparyanı təzyiq etməyə cəhd edib. Buna imkan verməyən Qasparyan Artunyana şillə vurub və görüş bununla da başa çatıb. Qeyd edək ki, Artunyan Nikol Paşinyanla baş qərargah arasında yaranmış gərginliyin nizamlanmasında vasitəçilik edəcəyini bildirmiş və ötən gün Onik Qasparyanla görüş keçirmişdi. Görüşdə Qasparyanı istifaya çağırması barədə yayılan məlumatları isə o gecə saatlarında təkzib edib.
Ermənistan tərəfi ilk gündə mənim sözümə qulaq assaydı, bu dərəcədə alçaldıcı məğlub olmazdı və itkilərin sayı bu qədər olmazdı. Pravda.az xəbər verir ki, bunu Prezident İlham Əliyev bugün keçirdiyi mətbuat konfransında deyib. Dövlət başçısı qeyd edib ki, Ermənistan tərəfi Rusiya Prezidenti Vladimir Putinin də sözlərinə qulaq asmadı. Müharibə zamanı biz Prezident Putinlə həmişə təmasdaydıq. Ermənistan başnazirlə müharibədə birbaşa təmasımız olmayıb, nə də indi var. Amma Prezident Putin vasitəsilə bir-birimizə müxtəlif mesajlar göndərirdik. Putin də bunu deyir ki, Ermənistan başnaziri onun sözlərinə qulaq asmayıb. O məcbur oldu ki, hardasa qaranlıq otaqda kapitulyasiya aktı imzaladı. Burada hər şey Ermənistan rəhbərliyinin hansı mövqe tutmasından asılıdır. Bizim siyasətimiz aydındır. Biz sülhə yönəlmişik. Bizə müharibə lazım deyil. Bu məcburi bir tədbir idi. Bu tədbir çox uzun, 30 il sürən faydasız vasitədən daha səmərəli idi. Biz hər şeyi diqqətlə izləyəcəyik. Hər şey istədiyimiz kimi getsə müəyyən bir mərhələdə sülh sazişi də imzalaya bilərik. De facto 10 noyabr bəyanatı əslində elə sülh razılaşmasıdır. Bir ölkə o bir ölkənin üzərində qələbə qazanır. Bir tərəf kapitulyasiya aktı imzalayır. 10 noyabrda imzalanır. Alınan sənəd Ermənistanın kapitulyasiyası deməkdir. Ermənistanda baş verən hadisələr keçmiş Sovet İttifaqının bir çox respublikalarında dəb halına almış bədnam, rəngli inqilabı xatırladır. Bu barədə Axar.az açıqlamasında Rusiyalı politolog, Politrus Expert Analitik Şəbəkəsinin təsisçisi və rəhbəri Vitali Arkov bildirib. Ermənistanda bu günlərdə baş verənləri inqilab deyil, əksin inqilab adlandırmaq daha düz olar. Çünki 2018-ci ilin yaz ayında klassik ssenari üzrə Qərb xüsusi xidmət orqanlarının rəhbərliyi altında Nikol Paşinyan rəngli inqilab edərək Qarabağ klanının üzvlərini müxalifətə çevirə bildi. İndi isə biz İrəvanda keçmiş hakimiyyət olan Qarabağ klanı rejiminin bərpası cəhdini müşahidə edirik. 3 il əvvəl Ermənistan qanunlarına tabi olmayaraq hakimiyyəti zorla ələ keçirən Nikol bugün müxalifətdən elə həmin qanunları əməl etməyə tələb edir. Paşinyan hakimiyyətdən və fantastik zənginləşmə imkanından əl çəkmək istəmir deyə müsahibimiz bildirib. Onun sözlərinə görə hadisələrin hərbi çevrilişə və hətta vətəndaş müharibəsinə keçməsini istisna etmək olmaz. Onu da qeyd etmək yerinə düşər ki, 2021-ci ilin yazında Paşinyanın ardınca 2018-ci ilin yazındakı kimi insanların gedəcəyinə böyük şübhələr var. Birincisi, onun əvvəlki tərəfdarlarının əksəriyyəti 2-ci Qarabağ müharibəsindən sonra acı məyusluğa düçar oldu. İkincisi, bunlar müqayisə edilməz məsələlərdir. Biri 2018-ci ildə yaz havasında meyxoş olub Paşinyanın onları işıqlı bir gələcəyə aparması ilə bağlı verdiyi vədlərdən ruhlanan ermənilər, digəri isə heç sabahki gündən ümidi olmayan ac kütlə. Ermənistanda cəmiyyət anlayır ki, necə olsa da, onlar sabah Rusiyaya qaçmaq barədə düşünəcək. Çünki hakimiyyətə kim gəlsə də, xalq acından öləcək deyə Arkov qeyd edib. Ekspertin fikrincə, Rusiya-Ermənistanda baş verən siyasi böhranın sülh yolu ilə aradan qaldırılmasının, ölkənin vətəndaş müharibəsi xaosuna yuvarlanmamasının tərəfdarıdır. Sülh yolu ilə həll isə növbədən kənar parlament seçkisidir. Paşinyan hakimiyyətdən getməlidir. Əgər o bunu etməsə, hər şey nəzarətdən çıxacaq. Amma Nikol getsə, Ermənistanın hazırki prezidenti Armen Sarkisyanın keçid dövründəki dövləti idarə etmək, parlamentlə birlikdə koalisiya hökuməti formalaşdırmaq və yeni parlament seçkilərinin keçirilməsi üçün bütün şəraiti yaratmaq üçün kifayət qədər səlahiyyəti olacaq.